Salam, Azərbaycan dilində xəbərlər proqramı Muamberin 11.00 olan buraxılış efirdədir. Studiyada Leyla Kübarovadır. 1 dekabrdan restoranların işi üzrə saatlıq məhdudiyyət ləğv olunur. Bu barədə Məlumat Koordinasiya Şurası tərəfindən verildi. 1 dekabrdan qonaqları yalnız yaşıl pasportla qəbul edən restoranlar üzrə saatlıq məhdudiyyət ləğv olunur. Bütün restoranlar qonaqları yalnız yaşıl pasport halında qəbul edə bilərlər. Bugünə qədər isə restoranların fəaliyyət saatı 23.00-a qədər idi. 3201 yeni koronavirusa yoluxma halı və 64 dünyasını dəyişmiş şəxs. Ölkədəki ağır epidemioloji vəziyyət qalmaqdadır. Klinikalar xəstələrlə doldur. Həkimlərin sözlərinə görə yaxın vaxtlarda sahə xəstəxanalar da fəaliyyətə başlaya bilər. Peyvənləmə nisbəti hələ də aşağıdır. Mütəxəssislər hədəf göstərici ilin sonuna qədər yaxşılaşsın deyə əhalini peyvənd etməyə çağırır. Vətəndaşlar həmçinin 6 aydan dekabrın 1-nə dək pulsuz olaraq qripə qarşı peyvənd oluna bilərlər və bunun üçün yerli poliklinikalara müraciət etməlidirlər. Cari mövsüm üçün dövlət risk qrupları üçün 200 min doza qrip peyvəndi daxil edib. Avropalı Gürcüstan COVID-də artan ölüm sayını azaltmaq üçün məcburi peyvəndin tədbiqini tələb edir. Partiya üzvü Vaxtan Kaloyan fikrincə, hökumət statistik məlumatların sabitləşməsi üçün konkret addımlar atmalıdır. Ümumdünya Səhiyyə Təşkilatının Avropa Bürosu COVID-dən vəfat edənlərin sayının artacağını proqnozlaşdırır. Onların fikrincə, gələn ilin yazına qədər koronavirus 700 min insan ölümünə səbəb ola bilər və ümumi ölüm göstəricisi 2 milyona çatacaq. Ümumdünya Səhiyyə Təşkilatının Avropa Bürosu əhalini peyvənd olmağa və gigiyena qaydalarına əməl etməyə çağırır. Başnazir 1-ci kanalın azad baxış verilişinə qonaq olub. Hökumətin planlaşdırdığı layihələrlə bağlı efirdə danışan başnazir ilk olaraq hökuməti Məşğulluq Agentliyi tərəfindən əlaqələndiriləcək, məşğulluq proqramı üzərində işə başlayacağını açıqladı. Proses 5-6 aya yekunlaşacaq və 300 min əmək qabiliyyətli sosial cəhətdən həssas vətəndaş işlə təmin olunacaq. İraqli Qaribaşvili əczaçılıq bazarının tənzimlənməsindən də diqqət çəkib. O, Gürcüstanın Rusiya tərəfindən işğalına toxunaraq qeyd edib ki, Rusiya ölkəmizin suverenliyi və birliyinə hörmət etmir və Gürcüstan ərazilərini işğal altına saxlamaqda davam edir. Onlayn kazinolarla bağlı təşəbbüsə gəlincə, Maliyyə Naziri Bazar Ertəsi konkret baxış təqdim edəcək. Ondan sonra qanun layihə parlamentə təqdim olunacaq. Başnazirin sözlərinə görə təşəbbüs 3 komponentdən ibarətdir. Yaş həddinin 25 yaşa qədər artırılması, reklamın qadağan edilməsi və onlayn kazinolar üçün vergilərin artırılması. İraqlı Qaribaşvili liberal narkotik siyasətinə yenidən baxılmasının zəruriliyindən də danışıb. Mixail Saakaşvili haqqında. O, noyabrın 29-unda keçiriləcək məhkəmə prosesində iştirak edə biləcək. Şəxsi həkimi Nikolos Xipşidzenin proqnozu belədir. Məhkumun vəziyyəti hələ də ciddidir, lakin təzyiq və digər laboratoriya məlumatları az-çox norma daxilindədir. Mixail Saakaşvili dövlət tərəfindən yaradılmış şuranın və xalq müdafiəçisi nəzdində yaradılmış şuranın üzvləri baş çəkdilər. Onların fikrincə ümumi tendensiya müsbətdir və Saakaşvilinin sağlamlıq vəziyyəti yaxşılaşıb. Xalq müdafiəçisinin yaratdığı şuranın özü nevroloq Tengiz Suladze də analoji mövqedədir. Onun sözlərinə görə Mixail Saakaşvili hərəkət edə və danışa bilir. Saakaşvili Qori hərbi hospitalında ictimai müdafiəçi tərəfindən də ziyarət edilib. Müxalifətdə daxili məsləhətləşmələr davam edir. Müxalifət nümayəndələrinin sözlərinə görə mitinqlər bitməyə və indi onların tələbi növbədən kənar parlament seçkiləri olacaq. Onların sözlərinə görə dinc, qeyri-zorakı aksiyalar hər gün davam edəcək. Mitinqlərlə yanaşı müxtəlif dövlət qurumlarına piket keçirmək də elan olunur. Növbədən kənar seçkilərin keçirilməsi tələbinə gəlincə, əksəriyyət bunun heç bir legitim əsas olmadığını deyir. Sosial Ədalət Mərkəzi hökumətin təsdiq etdiyi inteqrasiya və vətəndaş bərabərlik strategiyasını nəzərdən keçirib. Konfrans zamanı müxtəlif dini və etnik qruplar arasında yadlaşma, gərginlik və mikro konfliktlərdə müzakirə olunub. İştirakçıların fikrincə, Gürcüstan hökumətinin etnik azlıqların siyasi iştirakını artıracaq, siyasi və institusional təminatlar yaratmaq üçün real siyasi iradə və istəyi yoxdur. Rusiya, Azərbaycan və Ermənistan liderləri noyabrın 26-sına görüşəcək məlumatı Kreml yayıb. Görüş Rusiya prezidentinin təşəbbüsü ilə 3 tərəfli danışıqlar çərçivəsində Soçidə keçiriləcək. Kreml məlumatına görə 3 ölkənin liderləri 2020-ci ilin 9 noyabr və 2021-ci il 11 yanvar tarixli sazişlərin icrasını, eləcə də regionda sabitliyin və dinc yanaşı yaşayışın möhkəmləndirilməsi üçün gələcək addımları müzakirə etməyi planlaşdırırlar.
Rusiya Müdafiə Naziri Sergey Shoigu bildirib ki, Rusiya hərbi qüvvələri ABŞ hərbi hava qüvvələrinin strateji bombardmançı təyyarələrinin ölkənin dövlət sərhədi yaxınlığında fəallığını artırmağa çalışır. Shoigu bildirib ki, ABŞ strateji qüvvələrinin bu ay keçirdiyi təlimlər zamanı 10 strateji bombardmançı Rusiyaya qarşı nüvə silahından istifadə üzrə təlim keçib. Pentagon isə bildirir ki, təlimin başlaması barədə məlumat açıqdır, ictimaidir və beynəlxalq protokola uyğun olaraq həyata keçirilib. Bu sizə 15.00 üçün çatdıracağım son xəbəridir. Sizinlə 18.00 kimi sağolaşıram. Sağ olun, salamat qalın.